Şehidimiz bugün Kenan Süleymanlı Sadık oğlunun anım mərasiminə yığılmışıq. Allah şehidlerimizin məkanın cennet məqamlarını uca etsin inşallah. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canlarını fəda edən Azərbaycanın zəfər şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla anılır. Allah şəhidlərimizin məkanını cənnət eləsin. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Belə şey bildirmek istedim ki, bugün biz de qeyri-dövlət təşkilatı olarak, yani ictimai birliği olarak öz birliğimizi daima nümayiş etdirir ve dövlətin daxili xarici siyasetine destek olmamızı özümüzə borç bilirik. Belə işler, ilk önce sizlerin her birinizden xahiş edirəm ki, şehit tədbirində çıxışları dinləyək və söhbətlərə yekun bıraq. Çünki ən azından özümüzə hörmətsizlik edirik. Mən bayaqdan diqqət edirəm. Məktəb direktoru danışır, hamma orada danışır öz içində. Şehit haqqında şeirlər deyilir, hamma öz söhbətində. Belə olmaz məncə. Mən də Azərbaycan Respublikasının şəhid ailələri, əlilləri, müharibə veteranlarının hüquqlarının müdafiəsi İctimai Birliyinin Sabunçu rayon təşkilatının sədri olaraq daima Sabunçu rayon ərazisində yaşayan şəhid ailələrini, yəni mənim tanıdığım, çünki mən təyinatını yeni almışam, çox şəhid ailələrini tanımıram. Tanıdığım şəhid ailələrinin daima yanında olmaqla onların dərdinə şərik olmağımı hörmət və ehtiramla bildirmişəm. Və bizim İctimai Birliyinin rəhbəri Polkovnik Leytenant 1-ci və 2-ci vətən müharibəsində şücaətlə, qəhrəmanlıqla iştirak edən döyüşçümüz Tahir Məmmədovun adından bütün şəhid ailələrinə Allahdan səbir diləyir və başınız sağ olsun deyirəm. Bugün bizim qüdrətli dövlətimiz hər zaman şəhidlərinin hansı vəziyyətindən,
hansı anından asıl olmayarak yaşatmakta devam edir? Necə? Bildiğiniz gibi bütün dünyanın her bir yerinde, Hristiyan ülkelerinde, Müslüman ülkelerinde müharibeler gedib, şehitler olub. Ama çok təəssüflər olsun ki, bizim ölkə qədər və qardaş ölkə dediyimiz Türkiyə qədər şəhidləri yaşadan ölkə olmayıb. Ali Başkomandanımızın hər çıxışında bildirdiyi kimi şəhid ailələrinə diqqət, qayğı və eyni zamanda şəhidlərimizin müharibə şahidi olan canlı şəhidlərimiz dediyimiz qaziləri diqqət mərkəzində saxlayıb və bugün də həmin siyasi mövqe davam etməkdədir. Ona görə də mən ilk öncə bu möhtəşəm bir tədbirdə iştirak etməyindən qürur duyuram və əminəm ki, bundan sonra da bizim birliyimizi heç bir vətən xaini, ölkəmizin daxilində radikal qüvvələrə xidmət edən şəxslər ala bilməz. Çünki bizim birliyimiz əbədidir. Bizim birliyimiz ona görə əbədidir ki, biz bütün şəhid tədbirlərində və eyni zamanda onların sosial ifadını yaxşılaşdırması üçün əlimizdən gələn savadımız yetdiyi qədər addımları atmaqdayıq. Ona görə ki, bizim şəhid qardaşımız da yanındadır. Mən fəxr edirəm, qürur hissi duyuram. İlk öncə şəhidlərimizin adını əbədiləşdirən məktəblər var. Bugün o müəllimələr burada iştirak edir, müəllimlərimiz iştirak edir. O məktəbləri sağ olsun, var olsun ki, o məktəblər şəhidlərimizi yaşadır. Bəli, müharibə dövrü ikinci vətən müharibəsində hər birimizin ciyarı paramparça oldu. Çünki Azərbaycanın hər bir bölgəsində şəhid anasının nəriltisi var idi, laylası var idi. Ona görə də biz hər zaman təxribatlarla məşğul olan ermənilərin qurduğu tələlərə düşməmişik, düşməyəcəkdir. Çünki bizim babalarımız da qəhrəmancasına şəhid olub. Bizim atalarımız da qəhrəmancasına şəhid olub və eyni zamanda Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunub müdafiə olunmasında canından və qanından keçib. Mən hər bir çıxışımda qeyd etmişəm və bugün də bu möhtəşəm bir tədbirdə xüsusi olaraq qeyd edirəm ki, mən sizlər kimi qeyrətli, şərəfli, ləyaqətli və cənnət mələyi olan analarla qürur duyuram. Ona görə də xahiş edirəm, bütün qardaşlarımızdan, o güclü əllərinizlə Azərbaycan Respublikasının şəhid ailələrini, şəhid analarını, şəhid qardaşlarını, şəhid bacılarını gürültülü alqışlarla alqışlayıram. Leyla xanıma da təşəkkürümü bildirirəm. Allah razı olsun. Bu sonda Kamil müəllimin də sözü var şəhid analarınıza. Buyurun Kamil müəllim. Bağışlayın Raziyyə xanım. Yəni, bəlkə bu növbədə kənara keçdim az. Bəzi zamanlar mən niyə ikinci dəfə mikrofonu götürdüm? Çünki şəhidimizin şanına deyilən sözlərdə, musiqilərdə hər biriz göz yaşı tökürsünüz. Təbii ki, sizlərin acılarınız böyükdür.